Bakı Dövlət Universiteti alimlərinin indekslənən jurnallarda çap olunan məqalələri Respublika üzrə 40% təşkil edir. Universitetin digər göstəriciləri haqqında məlumat ötən ilin elmi tədqiqat işlərinin yekunlarına həsr edilən hesabat iclasda sadalanıb. Bakı Dövlət Universitetinin ötən il World University Rankings Beynəlxalq Akademik Perspektivlər İnstitutu MDB Şərqi Avropa Mərkəzi Asiya ölkələrinin universitetləri üzrə reyting siyasına daxil edilib. Bu barədə Ali Təhsil Ocağının hesabat iclasında rektor Abil Məhərrəmov məlumat verdi. Onun sözlərinə görə xaricdə nəşr olunan 885 məqalədən 344-ü Thomson Reuters, Scopus və digər beynəlxalq agentliklərin indekslənən və impact faktorlu jurnallarında nəşr olunub. Bakı Dövlət Universiteti alimlərinin indekslənən jurnallarda dərc olunan məqalələri Respublika üzrə çapdan çıxan məqalələrin 40%-ni təşkil edir. Təhsil Ocağının elm və innovasiyalar üzrə prorektoru Aydın Kazımzadə bildirdi ki, universitetin 17 fakültəsinin 123 kafedrasında və 24 elmi tədqiqat laboratoriyasında elmi müxtəlif istiqamətlərinə aid fundamental və tətbiqi xarakterli tədqiqatlar aparılır. Ötən il təbiət və humanitar elm sahələrini əhatə edən bir sıra aktual mövzuların həllinə yönələn 81 istiqamətdə 185 mövzu üzrə 1060 elmi iş yerinə yetirilib. İclas çərçivəsində Bakı Dövlət Universiteti ilə Azərbaycan Milli Elmlər Akademiyasının Şamaxı Astrofizika Rəsədxanası arasında əməkdaşlıq və Astrofizika kafedrasının rəsədxanada filialının yaradılması barədə müqavilə imzalandı. Tədbirdə fakültələrin ötən ilki fəaliyyəti barədə elmi tədqiqat işlərinin sərgisi də oldu. Almaz Mahmud, Emin Qəhrəmanzadə, xəbərlər.